Elektron xəritələr üçün düzgün rəsmi mənbə opendata.az açıq məlumatlar portalı təkmilləşdirilib. Portala Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 11 adlı xidməti əlavə olunub. Yeni xidmətlərin tərkibində Azərbaycanın rayonları, şəhər və inzibati ərazi vahidləri yer alıb. Həmçinin dəmir yollarının, çayların, göllərin koordinatları, milli parklar, avtomobil yolları, meşələrin yerləşdiyi ərazilərin koordinatları, coğrafi adlar, obyektlər əks olunub. Opendata.az portalına yeni əlavə olunmuş xidmətlər tam rəqəmləşdirilib və Məlumat Hesablama Mərkəzi tərəfindən bu xidmətlərə aid API-lar təqdim olunub. Bu API-lar vasitəsilə məlumatların real vaxt rejimində rəqəmli olaraq istifadəsi və emalı artıq mümkündür. Bu xidmətlər Azərbaycan Respublikasının xəritəsinin beynəlxalq platformalar, mobil tətbiqlər, startaplar tərəfindən istifadə olunmasına mühüm rol oynayacaq. Beləliklə, Azərbaycan toponimləri, Azərbaycan coğrafi adları düzgün formada dünyaya çatdırılmağa imkan yaradılıb. Açıq məlumatlar portalına yerləşdirilmiş coğrafi məlumatlar inanırıq ki, erməni saxtakarlığını aradan qaldırmağa köməklik göstərəcək və onunla yanaşı Azərbaycan toponimlərinin dünyada tanıtdırmasına imkan yaradacaq. Opendata.az portalında yerləşdirilmiş məlumatlar çox rahatlıqla istifadəsi mümkündür. Beləliklə, aidiyyatı şəxslər, o cümlədən proqramçılar, startapçılar bu xidmətləri asanlıqla indirib istifadə edə bilərlər. Onu da qeyd etmək istərdim ki, açıq məlumatlar portalına yerləşdirilmiş məlumatlar və məlumatlar toplusunun siyahısı daim olaraq yenilənir və təkmilləşdirilir.